Ağcabəd rayonu su varma sistemləri idarəsinin müdiri Bayramov Azərdən yenə şikayət var. Bu dəfə idarədə sürücü işləyən Əhmədov Rahim narazılıq edir. Vətəndaşın iddiasına görə cənab Bayramov vəzifəsindən sui-istifadə edərək əməlli başlı dövlət vəsaitini talan edir. Necə? Gəlin şikayətçinin özünü dinləyək. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Əhmədov Rahim Muradoğlu, Ağcabəd rayon Hüsürü kənd sakini. Mənim şikayətim ondan ibarətdir ki, Bayramov Azər, bu su idarəsinin müdürü, bizim başımıza oynatır qardaş, bizə maşına təkər verir, mən orada şofer işləyirəm, nə təkər verir, nə yağ verir, nə yanacaq verir, ayda bir dəfə də bizi çağır ora, pütyovqalar yazır, qol çəkdirir ki, gör biz işə getdik, gəldik, heç ara getməyə, bizim adımıza yazıb ki, salerka yazır, yağ yazır, təkər yazır. Nə bilim, nə lazımdır hamısını yazır, yeyir, qol çəkmək istəməyəndə də bizə deyir ki, siz işdən çıxartacaq. Bizə hələ qorxu gəlir, ona görə də biz qol çəkirik. Heç kəs dərdini də bilmir. Maşınları texniki baxışdan da keçmir. Çat şoförlər var ki, pravasında 800 manat cərimə var, pravası əldən gedir. Bu barədə xahiş edirəm, cənab prezident, bir tədbir görəsiniz. Nəyə qol çəkirsiniz ki? Pütyovkalara qol çəkirik, qardaş biz orada. Gör ki, harasa işə getmişik, yazıb yeyir. Ayda bəlkə də mənim adıma 4 ton, 3 ton sələr qeyir olur. Neçə ildir orada işləyirsiniz? Mən 2015-dən orada işləyirəm. Ora indiyənə kimi gələn müdürlərin hamısından razıyam. Bir dənə Bayramov Azərdən mən narahatçılığım var. Niyə? Nədir ki problem? İmkan vermir də 300 manat maaş verir hər gün. Mən özüm Müsürü kəndində yaşayıram. Deyir, səhər saat 6-da gəl idarəyə, axşam saat 6-da gəl. Mən 300 manatla mən nətər gəlim gedim. Özü də oradan yazıb yeyir. Nə yazıb yeyir? Çələrka yazır, təkər yazır, yağ yazır. Halbuki onun heç bir şey. 2015-də mən o Bayramov Azər ora gələndə mən sürdüyüm maşına bir dənə şürüf verməyib. Cənab prezident, bu boyda vəsaiti ayırıbsınız. Allah canını sağır, su idarəsinə, bu cəmaatın rahatçılığına görə. Gətirib vermişsiniz Bayramov Azər, Babayev Azər kimlərinə. Hamısını orada leş eləyirlər o texnika. Təzə-təzə texnikaları orada məhv eləyirlər. Necə məhv eləyirlər? Talan eləyirlər. Bizi də yaman günə qoyubdular. Necə məhv eləyir texnikanı? Texnikanı yağ vermir, təkər vermir, yanacaq vermir. Texnikanı qarır, qalıb orada çürür Allah hamd olsun. İşləmir texnika. Heç birisinin akkumulyatoru yoxdur bu saatları. Bax, gedir idarəyə pap saatları. 50 dənə orada texnika var. Onun hansı biri zamuq vurub poddansa da mən heç də dəymərəm sizə. Hanı akkumulyator var? Vermir də, istismar müddəti qurtarıb, yazır yer, vermir də ora. Heç adı yoxdur. Bax, orada neçə dənə maşın var. Ged əlin vur görüm, hansısa biri xoddanır. Valla xoddanır. Xahiş edirəm, bu barədə bir tədbir görəsiniz.